Səni gördüm narin yağışda. Ay yağış yağır indi. İstidən qırıldıq deyir yağış yağır. Səni gördüm narin yağışda. Hındılın dibində cırıq kaloşda. Hındılın nədir ay ürəyim? Qaloş deyil özü də. Hındılın nədir? Dimdiri. Başa düşmədim. Nə olar? Nə olar sevgilim məni bağışla. Da denən dərdim var da. Nə pox yemisən yenə deyirsən bağışla. Nə eləmsən sən? Bezmişəm sənin bu işlərin əlinə. Gündə bir şey pox qaynadırsan. Bastım. Düz deyirəm də nə qələt eləmisən yenə sən. Mən başımı öz problemlərimdən qutara bilmirəm, bir də sənin problemlərinə şey eləyim. Gündə bir şey qaynadırsan. Ağartdın qapqara saçımı bastım. Ağartdın qapqara saçımı nədir? Sənin saçın birincisi qara deyil. İkincisi də ki, mən sənin saçını ağartmamışam. Sən promo mənim ömrümü yemisən. De, canının dərdini de görüm nə pox qaynatmısan yenə. Götürüb gedərəm başımı bastım. Səni 5 dəqiqə boş buraxmalı deyil ha. Bir hoqqa çıxararsan, ya kimləsə dalaşasan, ya nə bilim kiməsə ilişəsən. Elə bil ki, sevgilim deyil, Quranın da olsun bandit yetişdirirəm mən. Bandit. Sən birazdan sonra xuliqan olasan. Belinə də tapanca zad gəzdirəsən. Mən səndən çəkinirəm vallah. Bastım. Sən başını götürüb getmirsən, axırda mən başımı götürüb qaçıb gedəcəm.